Salam, xoş gördük əziz izləyicilər. Bugünkü qonağımız Cəlilabad rayonunun Göytəpə şəhər 1 saylı məktəbinin direktoru Zaur Ələkbərovdur. Zaur müəllim, xoş gəlmişsiniz. Öncə özünüz haqqında məlumat verərdiniz izləyicilərimizə. 41 yaşım var, Xocalı şəhərində anadan olmuşam. Məlum faciədən sonra, deməli 93-cü ildə atamın hərbi qulluqçu kimi işə girməsindən sonra Göytəpə şəhərində yerləşən hərbi hissəyə köçürülmüşük və elə orada da 93-cü ildən orta məktəbi oxumuşam, 96-cı ildə məktəbi bitirib, deməli, Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix fakültəsini 2000-ci ildə bitirmişəm. Ondan sonra bir sıra ictimai təşkilatlarda fəaliyyətim olubdur. Qarabağ Azadlıq Təşkilatının, rayon təşkilatının sədri olmuşam və 2005-ci ildən pedagoji fəaliyyətə başlamışam. 2010-cu ildə, deməli, Göytəpə şəhərinin Ağsaqqallar Şurasının təşəbbüsü ilə Göytəpə şəhərinin fəxri sakini adı almışım. 2012-13-cü illərdə təhsil sahəsində Mədət Azərbaycan Təşkilatı deyilən bir təşkilatda Cənub bölgəsi üzrə koordinator rolu olubdur, yəni fəaliyyətim olub koordinator kimi. 2014-cü ildə İlin ən yaxşı müəllimi müsabiqəsində iştirak eləmişəm. Cənab Prezidentin tərəfindən sərəncam ilin ən yaxşı müəllimi adına layiq görmüşəm və 5000 manatda mükafat almışdır həmin dövrdə. 2017-ci ildə Göytəpə şəhərində Həmkarlar Təşkilatının sədri seçilmişəm müəllimlərin. 2016-17-ci illərdə də direktorların işə qəbulu müsabiqəsində iştirak edərək uğurlu nəticə əldə edib Göytəpə şəhərinin dekabr ayında Göytəpə şəhər 1 saylı tam orta məktəbə direktor təyin olmuşum. Çox gözəl. Elə o ilin müəllimi söhbətindən başlamaq istəyirik. Adətən ilin müəllimi adını alan şəxslər öncə rəhbərliyə minnətdarlıq edirlər. Amma siz ilin müəllimi adını alandan sonra, yəni etirazçılığa daha çox meydan verdiniz. Az qala ilin ən etirazçı müəllimi oldunuz. Yəni ölkə mətbuatına təhsildəki ciddi problemlərlə bağlı çıxışlar elədiniz. O barədə danışardınız, zəhmət olmasa. Əslində, 2014-cü ildə ilin ən yaxşı müəllim müsabiqəsində iştirak etdikdən sonra mən o vaxtı, cənab nazir Mikayıl Cabbarovun zamanında təhsil nazirliyində bir şəffaflıq dönəmi başladı və öz gözlərimlə və öz şahidliyimlə mən gördüm ki, doğrudan da təhsil nazirliyində bir şəffaf qurum artıq şəffaf qurumdur və burada, belə deyək də, heç bir negativdən söhbət gedə bilməz. Və belə bir olan halda, yəni bunların hamısının da qaynaqlandığı yerin elə bizim öz rayonumuzdan, məktəbimizdən, təhsil şöbəsi olduğunu gördüm. Və əslində etiraz eləməyimin səbəbi də bir başqa idi. Bayaq dediyim kimi, 2016-cı ildə mən imtihan vermişdim direktorların işə qəbulu müsabiqəsində, bir də 2017-ci ildə. Mən imtihan verən ərəfədə məlumat gəldi ki, yəni bilirlər ki, özdəki imtihan vermişəm müsahibə mərhələsini və çox uğurlu bir nəticə əldə eləmişəm. Bir müsahibə mərhələsi qalıbdır və həmin o müsahibə mərhələsində nədənsə birdən-birə bir təyinat oldu. Yəni yerli qurumun bir təyinatı oldu ki, bizim məktəbə direktor təyin olundu. Halbuki mən gözləyirdim ki, artıq müsahibə mərhələsindən sonra belə bir hal olacaq və mən də bir inqilabi yol kimi yox, əslində həmişə etiraz edirdim. Etiraz etdiyim zamanda mənə deyirdilər ki, əgər doğrudan da özünə güvənirsənsə, bu açıq meydandır. Ged imtihan ver, gəl direktor ol, özün işlə və necə işləmək varını bulursun. Bu siz konkret nələr etiraz edirdiniz yanına təhsildə? Mən ümumiyyətlə təhsildə gedən elə həmin dönəmlərdə də indi şükür Allaha ki, biraz sizlə də söhbətimizdə dedik, indi yavaş-yavaş demək olar ki, o negativlər aradan qalxıb. Hamıya bəlli idi ki, məsələn, otaq çirkli idi. Məsələn, məlum idi ki, tutalım 15 xadimədən 10 nəfəri işləyir, 5 nəfəri yoxdur. Və yaxud da müəllimlərin təhsilə yanaşması biraz soyuq idi. Bunun da səbəbi var idi ki, aylıq bir yığımlar var idi ki, həmin o aylıq yığımlara görə müəllim 5 manat pul verirdisə, bu da qarşılıqlı razılaşma təbii ki, əsasında olurdu. Həmin o 5-10 manata görə direktor da ona
bu barədə bir söz demirdi və ortalıqda da zərər çəkən şagirdlərimiz oldu. Ona görə sizi, yəni bizim bölgəmizin necə deyirlər, təhsildə rüşvətə yox deyən ilk direktoru hesab edirlər. Yəni siz doğrudan orada yəni rüşvətin kökünü kəsdiniz, yəni o əyri əməllərə qətiyyətlə son deyə bildiniz, yəni çalışdınız. Təbii məsəl. Çox çətin oldu, əslində çox çətinliklərimiz oldu. Birdən-birə bu işlər alınmırdı. O dediyimiz kimi ölü canlıların özünü biz təmizlədikcə, yəni belə deyək, birini bir də gördüyün çıxardığımız zaman bir də gördüyün hansısa bir yuxarı qurumdan zəng gəlirdi ki, o bizim adamdır, onunla işiniz olmasın. Və yaxud da bir də görürdün ki, bir başqa bir adam deyirdi ki, siz niyə ona toxunmuşsunuz, nə işiniz var? Amma bu belə deyək, həm mənə bir növ o məktəbimizdə olan etiraz edən müəllimlər, eyni zamanda da yuxarının o təzyiqi daha stimul edir. Biz o söhbətlərə Zahir müəllim gələcəyik. Sizdə bu etirazçılıq bu elə Göytəpəyə gələndən sonra başladı. Ya tələbəlik illərindən, digər yerlərdə çalışdığınız vaxtlarda da elə həmişə haqsızlığa bir səsli qaldırmışsınız, etiraz edirmişsiniz. Əslində Zahir müəllim, mən özümü tanıdığım vaxtdan, belə deyək, mən hər zaman o zəifin yanında olmağa çalışmışam. Özümü tanıdığım vaxtdan. Yəni, həmişə çalışmışam ki, bir haqsızlıq olanda ona reaksiya verim, yəni onun yanında olum. Ən azı gücüm başqa bir şeyə çatmasa da sözlə reaksiya verim ki, yəni bu doğru bir yanaşma deyil. Yəni, bu olubdur, həm tələbəçiliyimdə də olub, əsgərlik dönəmimizdə də olubdur, yəni hər vaxt olubdur. Ancaq bəzən belə deyək, inamım olmadığına görə ki, bu yuxarıdan hər şey olur. Onda çox elə ancaq özüm üçün danışırdım. Daha çox reaksiyam bu şəkildə oldu. Ancaq o 2014-cü ildə ki, Təhsil Nazirliyində o şəffaf mühiti görəndən sonra artıq mən bilirdim ki, yerlərdən məlumat doğru düzgün gedib çatmır yuxarıya. Yəni, o vaxtdan açıq etirazlar var. O vaxt mənim də yadımdadır. Yəni, bu, nədir, sizin bu cür hərəkətsizə etirazlar çox olurdu. Yəni, hansı ki, bəziləri o, necə deyirlər, ölü canlar olan yerləri itirdilər, başqa, yəni, imtiyazları itirirdilər. O bizdə belə bir söz var, deyir, düzlüyü hamı istəyir, amma onun özünə tətbiq eləyəndə, yəni, dözmür. İndi buradan belə bir sual doğur ki, məsələn, siz bu qədər etirazçı bir müəllim olduğunuz halda sizi məktəbinizdə, səhv edirəm, 1500-də şagirdiyə? 1600-dən yuxarı. 1600-dən yuxarı. Belə bir məktəbə direktor təyin edirlər. Bu necə oldu? Sizi sakitləşdirmək üçündür ya başqa bir... Yo, əslində ondan qabaq artıq mən imtihanı vermişdim. Yəni, birinci, o dediyimiz kimi 2016-cı ildə direktorların işə qəbulu müsabiqəsində iştirak edib. Qəbul olmuşdum, Privolni kənd deyiləm, o məktəb var, ora qəbul olmuşdum. Sadəcə olaraq, mən həmin vaxtı imtihanı verdiyim zaman bizim məktəbdə vakansiya verilməmişdi, hələ direktorımız vardı. Privolni, deməli, direktorluğu təyin olunduğum vaxtı bizim məktəbdə vakansiya açıldı. Yəni, konkret olaraq bilindi ki, yer var və mən o yerdən imtina eləsi oldum. Və sonra növbəti il, yəni 2017-ci ildə yenidən imtihan verdim. Mənə çox təkliflər oldu ki, həmin vaxtı ki, sən hələlik orada fəaliyyəti davam edətdir, sonra lazım olar yeri dəyişmək edəyərik. Amma mən bilirdim ki, o çətin olacaq. Çünki bir mexanizm vardı ki, icralar tərəfindən rəy verilirdi həmin adam haqqında. Yəni, mən istəyirdim ki, elə birbaşa burada. Çünki bir neçə dəfə də icra başçısı ilə bu barədə, məktəbin aqibəti barəsində danışmışdıq. O da mənə bu sözü demişdi ki, əgər doğrudan da istəyirsənsə düzəlməyin, yəni belə bir qayda var. Gedin, imtihan verin, gəlin və keçin olun direktor. Bizim heç bir maneçimiz yoxdur və biz də sizə doğru dürüst necə lazımdır, rəy verəcəyik. Zahir müəllim, biraz elə necə deyərlər, mənzərəni səhnələşdirək. Siz artıq direktor təyin olundunuz bir saylı məktəbə, ilk iclasdır. İlk iclasda nələr deydiniz, yəni müəllimlərə? Təbii, əvvəldən kollektiv məni tanıyırdı. Yəni, hər zaman kollektivdəki, belə deyək, kollektivə kənardan hər hansı bir negativ, belə deyək, hərəkətlərə yol vermək istəyənlərə qarşı etirazım olmuşdu. 2017-ci ildə də Həmkarlar Təşkilatının sədri olmuşdum. O vaxta qədər Həmkarlar Təşkilatının üzvü idim və hər zaman müəllimlərin müdafiəsinə qaldırdım. Sadəcə olaraq o ilk iclasımızda onlara biraz yəni inanmırdılar. Hər kəs belə qəbul edirdi ki, yəqin ki, elə Zahir müəllim də gəlibdir. Təzə gəlib deyəcək amma. Bəli, müəyyən zamandan sonra başlanılacaq, belə deyək, əvvəlki vəziyyət yaranacaq.
Ancaq yəni ilk işimiz əslində bizim tədrislə bağlı oldu. Yəni ölü canlıların oradan təmizlənməsi və məktəbimizin az təminatlı olan o uşaqlar ki var idi, onların valideynlərini mən işə düzəltdirdim ki, 5 nəfər var idi. Konkret neçə ölü can vardı məktəbinizdə məsələn? Mən olduğum vaxtda hardasa 5 nəfər dəqiq var idi. Yəni 5 nəfər ki özləri məktəbə gəlmirdilər, yəni belə deyək, ümumiyyətlə iştirakçı yox idi. Onu hamı bilirdi. Sonra araşdırandan sonra necə? Əslində hamı bilsə də, yəni dəqiq bilinmirdi. Ancaq araşdırılma deyəndə ki, yəni tabeldir. İşə gəlməyən baxdı, onu da bildim ki, yəni bunlar işə gəlmirlər. Yəni 5-dən daha çoxdur. Əslində 6-7 nəfər var idi. Yəni belə bir durum var idi. Və o işə gəlməyənlər, yəni qismən gəlib gedənlər vardı. Bir də ki, ümumiyyətlə gəlməyənlər vardı. Ümumiyyətlə gəlməyənlər bir 5 nəfər idi. Amma o biz belə yalançı siniflər necə var idi? Yəni yox, yalançı siniflər orada mümkün olarsa. Və siz ilk iclasda şərt qoydunuz ki, müəllimin əmək haqqına, yəni heç kəs göz dikməyəcək. Təbii, əlbəttə ki. Üzr istəyirəm. Deməli, biz onsuz dediyimiz kimi onlar gedişatdan bu deməklə olmazdı. Yəni biz hərəkətimizlə göstərməli idi. Çünki deyənlər çox olurdu, amma hərəkətlərində bunlara yol verilmirdi. Belə olurdu ki, artıq o təyin olunan gündən sonra otağa direktorun kabinetinə məsələn pulla girənlər olurdu. Pul təklif edən ki, biz bunu əvvəl də vermişik, indi də vermək istəyirəm. Mən deyim siz niyə öz zəhmətinizi kiməsə verməlisiniz? Yəni, belə bir durumlar olmuşdu və deyirdim ki, gedin, işinizi görün, işinizdən möhkəm yapışın və heç kimə də borclu deyilsiniz. Yəni, bunları görəndən sonra artıq bir-birlərinə deyirdilər ki, bu adam almır, doğrudan da almır. Yəni və yaxud da kiminsə haqqıdır. Biz o mən o işi görürəm, deyir də əziyyət çəkmir. Deyirəm bəs bu mənim elə işimdir. Bax bu günləri indi özünüz də deyirsiniz ki, məsələn, regionun ilk belə deyək, rüşvət verməyən direktoru kimi və yaxud da rüşvət almayan. Əslində bizim işimiz elə bundan ibarət. Yəni bu gün mən işimi görürəm, amma görürəm ki, gördüyüm işə görə qiymət verirlər. Görün indi görmək istədiklərimizdən artığını görsək nələr olur. Bu sizə etiraz edənlər olurdu və o etirazlar öz əksini necə tapırdı, nədə tapırdı yəni? Hətta mən deyərəm ki, yəqin ki, məlumatınız da var, ən yüksək səviyyədə etirazlar olurdu. Hı. Yəni əslində ona görə yox, onu pərdələyib bir başqa cürə danışırdılar. Hı. Yəni bildiyiniz də kimi ki, hətta belə deyək, aksiya səviyyəsinə qədər gedib çıxmışdı bu etirazlar. Təbii, amma nə qədər piket eləyirdilər, yəni? Təhsil Nazirliyinin qarşısına qədər gedib çıxıb orada aksiya keçirtmişdilər. Bizə yəni, niyə almır, yəni? Yox, niyə almır məsələsi deyil, yəni başqa bir bəhanə, yəni belə deyək, əsas gətirirdilər. Məsələn, onu da açıqlama verim, o vaxt sizə bir dəfə demişdim yenə də. Ümumi, belə deyək, rayonda sınaq qiymətləndirilmələri keçirdi və bu sınaq qiymətləndirilməsini bir başqa bir təşkilat həyata keçirirdi. Bəli. Və hamıya da bəlli idi ki, bütün sınaq qiymətləndirilməsi 5 manata keçirilirdi. Ancaq mən oradan belə deyək, öz haqqımı istəmirəm demişəm və demişəm ki, gətirin yarı qiymətə. Sizin haqqınız nə qədər? Yəni yarıba yarı belə gedirdi də. O 4-ün yarısını direktorə verirdilər. Yəni 5 manatdırsa bunun 2 manat 50 qəpiyi hardasa direktorun payına düşürmüş. Neçə uşaq olurdu ola? Orada təbii ibtidai siniflər o qədər fəal iştirak eləmirlər, amma yuxarı siniflərin daha çox. Belə bir o da könüllülük prinsipi əsasında. Ümumtəhsil məktəblərinin nizamnaməsində göstərilib ki, valideyn komitələrinin könüllü iyanələri əsasında nəsə bir yəni iş görmürlər. Yəni 100 uşaq olsa 250 manat eləyirdi. 250 manat eləyirdi. Bizə də, bizim də belə deyək, məktəbin səviyyəsini öyrənməyimiz üçün üst-üstə düşdüyünə görə biz bu valideyn komitələri və həmkarlar təşkilatından, yəni onlar bilmirdilər ki, biz bunu bu cürə rəsmiləşdirmişik ki, yəni konkret olaraq ki, qayda qanunla işimizi görmüşdü. Yəni tam könüllü əsasında kim istəyir iştirak eləsin, kim istəmir iştirak eləməsin, yəni bu cürə iştirak eləmişdilər və pul da valideyn komitələri tərəfindən ödənilmişdi, yəni onlar tərəfindən yığılıb, onlar tərəfindən ödənilmişdi. Bu, indi elədir ki, Cəlilabadda neçə məktəb var? 125. Bu, o qalan 100 məktəb necə qarşılayırdı sizin belə addımlarınızı? Yəni siz yaxşısız, onlar pis, yəni necə? Yox, əslində, belə deyək də, onlar həmişə mənə deyirdilər ki, belə çox getməzsən. Yəni belə deyək də, müəyyən o tanışdığı olan adamlarla ki, çox getməzsən. Ancaq növbəti o məqamlarda özləri də dedi, sənə lazımdırmı ki, yəni bu qədər əziyyət çəkirsən. Yəni o yazıları, pozları görəndən sonra ki, kənardan
təzyiqləri onlar da görürdülər təbii ki, mənə qarşı təzyiqlər olunur və süni şəkildə etirazlıq, narazılıqlar yaradılır. Onlar bezdirmişdi ki, sizi deyəsiz ki, əşi, kaş eləməydim, elə mən də camat kimi alaydım. Yox, mən sözün açığı heç bir zaman o barədə düşünməmişəm, amma belə bir bezmişəm, olubdur belə bir şey ki, kaş mən çıxıb gedirdim bir başqa bir yerə, yəni bunlar bu əvvəlki vəziyyəti görəydilər, yəni orada müəyyən adamlar ki var, onlar görərdilər ki, necə vəziyyətdir, yəni ondan sonra haradasa qədrimi bilərdilər. Bu vəziyyət sizə hansı problemlər yaratdı, yaxud hansı uğurlar gətirdi? Yəni? Hələlik problemlərin daha çox olubdur, yəni belə deyək, amma uğurlar da ki, məsələn, belə deyək, həm valideynlər içərisində, həm şagirdlər içərisində, həm sizin kimi bir jurnalistin doğru düzgünü danışan hər bir zaman jurnalist kimi. Bizi çox tərifləməyin. Yox, fakt budur ki, yəni tanındım. Yəni başqa cürə tanınmazdım, bu cür tanındım. Bəli. Yəni cavabız budur. Yəni uğur ancaq. Mən bunu hesab edirəm. Ümumi götürəndə, məsələn, tutaq ki, belə götürək də, bu imtahanın nəticələrinə görə sizin rangda olan bizim bölgəmizdə ən azı 3 məktəb vardı, Lənkəranda, Masallıda. Heç müqayisə aparmalısınız ki, o mindən yuxarı şagirdə olan məktəblərlə arasında, məsələn, sizin göstəricilər nə səviyyədədir? Bizim, yəni o digər məktəblərlə yox, amma rayonun ümumi məktəblərinin içərisində bizim məktəbimiz hər zaman ən azı ikinci, üçüncü yerlərdə olubdur. Yəni, bu şagird də çoxdur, ya ümumi hər, məsələn, 100 nəfərə düşər? Ümumi nəticəyə görə, başa düşür. Faiz, əslində belə deyək, aşağı az sayda olan, şagirdləri az sayda olanların nəticələri daha yuxarı görsənə bilir. Amma çox olan biraz aşağı görsən. Bu söhbətimizin əvvəlində verilişdən öncə dediniz ki, siz şəffaflıq qutusu təşkil eləmişdiniz. Yəni, bunlardan başqa, məsələn, Göytəpə məktəbi başqalarına nümunə olacaq, hansı orijinal addımlar atdı, hansı orijinal tədbirlər keçirdi ki, yəni digərləri də baxıb nümunə götürsünlər sizdən? Deməli, deməzdim ki, başqalarından çox da fərqlənən nəsə bir işlər görmüşük, ancaq belə bir iş görmüşük ki, biz işi görmüşüksə, elə bir səviyyədə görmüşük ki, yəni rayonda birinci yerə gəlib çıxıbdır. Məsələn, bundan əlavə tutalım, bu əslində elə qanunvericiliyimiz də var. Tutalım, rəsm dərnəyinin yaradılması, amma biz fəaliyyətinə tam dəstək verirdik ki, siz fəaliyyət göstərin, biz tərəfdən hansı dəstək lazımsa onu görəcək. Yəni, o ögəy dərsləri sayılırdılar da, məsələn, fakültetiv musiqidir, budur, dərsdən kənardır ki, bunların yəni çox yerdə adı olur, özü olmur, siz bunları canlandırdınız. Bəli, canlandırdı və onların effektini gördük ki, o şagirdlərimizin belə deyək, marağını məktəbə daha çox artırdı, bir mənəvi rahatlıq yaratdı, teatrlar artıq təşkil eləməyə biz çalışırdı. Bəli, ona gəlmək istəyirdik ki, bəli. Məsələn, indi bugün məktəbin uğuru təkcə onun statistik göstəricisi ilə ölçülmür də. Siz hansı, məsələn, tutaq ki, uşaqların dünya görüşünə yönəli tədbirlər, o cür dediyiniz kimi, mənim teatrlar, şən hazır cavablar klubu, yaxud daha orijinal idman yarışları, zatları, bunların hansı ilə daha çox qurur duyursunuz, övünürsünüz ki, siz elədiniz onu məsələn? Deməli, Zahir müəllim, bizim, mən düşünmürəm ki, hansısa məktəb, məsələn, biz Xocalı faciəsi haqqında film çəkdik. Yəni, 3-4 nəfər belə deyək, şəxsdən ibarət yığılışdılar, kəndləri gəzdilər, nə bilim, o qar olan yerləri uşaqlarla birlikdə. Yəni, mən düşünmürəm ki, hansısa bir məktəbdə Xocalı faciəsi ilə bağlı olaraq kənd bəkənd düşüb film çəksinlər. Yəni, bu günləri o mənim haqqımda çəkilmişdi. Yəni, mənim uşaqlıqdan hadisələri gözümdən necə gördüyüm barəsində çəkilmişdi. Yəni, belə bir vəziyyət vardı. Sonra, ümumiyyətlə, çox tədbirlər var idi ki, biz onları görmüşdük. Ancaq mənim daha çox qürur duyduğum məsələlər mən şagirdləri mükafatlandırmağım idi. Məsələn, biz özümüz üçün, biz şagirdlərimizlə, keçmiş şagirdlərimizlə birgə məlumatınız da var. Bizim məktəbin gerbini təsis eləmişik və o gerbin formasında medallarla tərtib elədik. Və həmin o medalları biz həmin şagirdlərimizə, məsələn, uğur qazanan şagirdlərimizə tərtib eləyirdik. Haradasa, belə deyək, bütün siniflərdən bir 2-3 nəfər verilibdir. Fəxri fərmanlar öz, belə deyək, loqomuzdan olan fəxri fərmanlarımız olubdur. Yəni, bu cür şəkildə, yəni bir orijinal tədbir ki, sizi
qayğılandıranlar nə olur? Məsələn, deyirlər də, o Məmməd Arazın şeiri dedir, səni axır düzdə qoydu bu düzdüyü. Məsələn, məktəbə qonaq gəlir, məsələn, necə olsa gedib bitkə, elimizin adətidir, çörə yemək, mənim abunə kampaniyası var, kiminsə kitabı çıxır, deyir ki, bunun məktəbdə yer verilir. Elə hallarda nə inirsiniz yəni? Qonaq gələndə bu təbii haldır. Çox vaxtı yəni qonağımız gələndə elə özüm qarşılayır. Bir də yəni belə deyək, məktəbdən kənar dostluq elədiyimiz adamlar var ki, sağ olsun, onlar həmişə köməklik eləyiblər. Yəni məktəbimizə gəlib qonaqdır, biz onu qarşılamaq bizim bu evimizə də gələ bilər. Ancaq bu digər məsələlər abunədir, bayaq da qeyd elədim ki, kitab satışıdır. Bunlar tam özləri bilərlər. O məktəbin içərisində belə şeylər olmurdu. Necə özləri bilir? Yəni məktəbə girəndə məktəbin içərisinə girə bilməzdi. Bu ən yaxın hədəfləriniz nədir yəni sizin? Mənim sözün açığı ən yaxın hədəfim, daha doğrusu çox çalışdığım bir məsələ var ki, o məsələ repetitorsuz. Bəli. Məktəbdən qəbul istəyərdim şagirdlərimizin olsun. Yəni bunu hədəfləyirəm, buna çalışıram ki, məktəbimizdən birbaşa. Yolunu necə görürsüz? Bunun üçün birinci intizamlı, yəni nizam-intizamı yüksək səviyyədə olan bir məktəb olmalıdır. Və tək bizlə də iş düzəlmir. Kənar məktəblər, təhsil şöbəsi də bu barədə bizə kömək bu, olur. Axır vaxtlar belə söhbətlər yayılıb ki, sizi başqa məktəbə direktor vermək istəyirlər və valideynlər də kütləvi şəkildə buna etiraz edir. Yəni, Cəlilabadda ən çox sayılı məktəb sizinkidir. İndi bunu sizi başqa məktəbə vermək istəyirsiniz, cəzadır ya bir mükafatdır? Yəni, necə düşünürsünüz? Əslində onların düşüncəsinə görə, yəni indi hər halda haqqımda pis fikir yoxdur. Mən bunu lap dəqiqləşdirmişəm də, təbii olar bir mükafat olaraq düşünüblər ki, bir başqa bir məktəbə vermək. Hətta bu yaxınlarda bir məsul bir şəxslə bu barədə söhbət eləyəndə nazirlikdəki həmin bizim məsələyə baxan şəxs də deyibdi ki, belə bir kadrdır ki, biz onu itirmək istəmirik və başqa bir məktəbə vermək istəyirik. Bilmirəm, indi bu şəhər məktəblərində növbə ilə hamısını sahmana salasınız, yəni? O da biraz çətin bir məsələdir, yəni tək əldən səs. Bu bizdə bəzən qəribə adət olur. Yəni elə bir ki, direktorun yerinə kimi ki gözlənilir, yəni onu sıxırlar, yəni qısqanclıq yaranır. Siz necə öz yerinizə bir layiqli kadr hazırlamısınız, yəni? Mən elə əvvəldən, yəni belə deyək, şəxsi münasibətlərimizdən asılı olmayaraq, hər zaman çalışmışam ki, yəni bu işin axarı davamı olsun. Və hər zaman kimdə o potensialı görürdümsə, ona dəstək verməyə çalışmışam ki, yəni çalışın, yəni olun, artıq da dövlətimizdə, eyni zamanda təhsil nazirliyində yəni bu yol gedir. Və mən bunu əslində gözləyirdim ki, ola bilər, mən gələcəkdə başqa bir yerə verilə bilərəm. Yəni burada qalıb imtihan verər, təbii ki, imtihan verərək gəlib işləyəsin. Amma çox təəssüf ki, yəni mənim tanıdığım, layiq bildiyim insanlar bu məsuliyyəti öz üzərinə götürmək istəmirlər. Və deyirlər ki, biz işləyə bilmərik o şəkildə. Amma uyğun olmayan, yəni ki, mən bilmişəm ki, bu adam... Düz işləyə bilmərik də. Elə o da düz işləyəmir. Amma şəffaflığı arxa plana atmaq istəyənlər həmişə maraqlı olublar ki, yox, mən istəyərəm işləyəm. Zahar müəllim, söhbətimiz yekunlaşır. Yəqin ki, bizim kanalımızı izləyirsiniz. Siz Cənub Xəbər TV-də sırf təhsillə bağlı nələri görmək, hansı debatlara şahid olmaq istəyərdiniz? Mən çox istəyərdim ki, bir, məsələn, belə deyək, normal qayda qanunları, ümumiyyət təhsil haqqında qanunları hər bir kəsə marifləndirəcək bir söhbətlər aparılsın. Yəni, həm müəllimlərimiz öz hüquqlarını bilsin, həm şagirdlərimiz öz hüquqlarını bilsin. Və bir debat şəklində, yəni biri, belə deyək, işləyən adam... Sən kimlə debata çıxmaq istəyərdiniz? Yəni, ən narazı bir müəllimimizlə, belə deyək, ictimaiyyət arasında... Tanıyorsunuz eləsin, onunla dəvət edəyə gələn dəfəsi. Ola bilər, indi inanmıram ki, yəni onu siz araşdırıb tapa bilərsiniz. Onu da biz sərimiz açmaq. Ümumiyyətlə, indi kanalımız yenidir və bizi masalda yerləşdiyimiz üçün əksər qonaqlarımız masaldan olur. Siz Cəlilabaddan ilk qonaqsınız. Məsələn, Cəlilabaddan daha kimləri arzulardınız bizim kanalın qonağı olsun? Yəni, müstəqil düşüncəli, fərqli düşüncəli bir insanlardan. Mövzuya baxır. Məsələn, mən təklif edirəm. Belə adamlar çoxdur, tanıyıram. Məsələn, var, amma baxır hansını. Məsələn, bizim yaxşı bir tarix müəllimimiz var, Firidun Zeynalov. O həm açıq sözlü insandır, həm də ki, tarixi baxımından çox yaxşı söhbətlər aparmaq olar ondan. Belə, amma belə deyək, bugünləri hansısa bu baskıdan, hansısa kiminsə
təzyiqindən qorxan adamlar var, yoxsa ki çox adam. Həmin Firdun müəllim qorxmur? Yox, inanmıram, çünki o qədər də belə deyək, kənara çıxmaz. Demək, söhbətimiz yekunlaşır Zaur müəllim. Elə bir söhbət qaldı, ya unuduldu, ya yaddan çıxdı demək istəmədiyiz, ya yekunlaşdıraq? Yekunlaşdıraq, yəqin ki. Nə vaxt çağırsanız da yenə növbət. Oldu, çox sağ olun, vaxt ayırdınız, gəldi. Arzu eləyək ki, yəni rüşvət almayan məktəb direktoru söhbəti yaxın vaxtlarda bir xatirəyə çevrilsin. Cəmaat biz bunu qədim zaman adı ilə daşıyaq ki, vaxt vardı, belə də müəllimlər belə eləyərdi, filan eləyərdi. Həmişə yaxşı sorularınızı eşidək, imkan olsa gəlib bir dəfə məktəbdə də çəkiliş apararıq uşaqlarla bir yerdə. Çox-çox təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox təşəkkür edirəm ki. Sağ olun. Verilişimiz sona çatır. Abunə olmağı, demək, verilişimizdəki sujetləri bəyənməyi, rəy bildirməyi unutmayın. Sağ olun, salamat qalın. Sağ olun.